bir qonaq dəvət eləmişik ki, gələndə belə incəliyi ilə hamımızı belə təəccübləndirib, həm də sevindirib. Bilmirəm, görürsünüz ya yox, burada mənim iki dənə belə gülüm var. Mənim də kitabım var. Mənim də kitabım var, bəli. Qonağımız əli dolu gəlib, bizə kitabla gəlib. Kitabı daim təbliğ edən, onun populyarlaşdırılması üçün əlindən gələni eləyən çox fəal bir gəncdir. Həm səyyahdır, həm də şəxsi inkişaf üzrə təlimçidir. Ağa Mehdiyev studiyamızda, ağa xoş gəlmişsiniz. Xoş gəlmişsiniz ağa, təşəkkür edirik gəldiyiniz üçün. Gözəl insanların əhatəsində özümü daha yaxşı hiss edirəm. Biz də eyni ilə sizin haqqınızda elə düşünürük. Ağa, kitabdan danışırıq, məktəb kitabxanaları məsələsinə də gələcəyik. Amma bilirik ki, ötən ilin əvvəlində elə öz məhəllənizdə kiçik bir kitabxana təşkil etməklə, çox şirin bir kitabxana təşkil etməklə böyük marağa səbəb olan məhəllə kitabxanası layihənizi gerçəkləşdirdiniz. Sonra mən izləyirdim sizin YouTube kanalınızdan, Xınalıqda, Beylaqanda da həmin eyni ilə o məktəb kitabxanalarından təşkil etdiniz. Necədir o layihənizin nəticəsi, davamı? Maraqlana bilirsinizmi? Ümumiyyətlə, məhəllənizdəki öz yerində, o Xınalıqdakı, Beylaqandakı kitabxanalarda vəziyyət necədir? Adətən o məsələlər üzrə məsuliyyətli insanları biz seçirik və tez-tez onlarla əlaqə keçirik. Son əldə etdiyim məlumatlar bundan ibarətdir ki, uşaqlarda daha da böyük bir maraq var. Adətən gəlirlər, kitablarla maraqlanırlar, bir-biri ilə fikir mübadiləsi aparırlar. Fikrimcə, bu məsələdə həmin kitabxanaların formatı, dizaynı çox böyük bir əhəmiyyət kəsb edir. Sizin məhəllə kitabxanaları direktorlarınız var, belə başa düşdüm ki. Bəli. Çox xoşdur əslində həm Bakıda bunu öz məhəllənizdə yaratmağınız, həm də Xınalıqda, Beylaqanda yaratmağınız. Çünki bəlkə Bakıdakı uşaqların daha çox çıxışı var kitablara, kitabxanalara, amma Xınalıq kimi bir kənddə ola bilər ki, daha çox əl çatan olmasın uşaqlar üçün. Ona görə bu çox təqdirə layiq bir addımdır əslində. Buna görə həm sizə təşəkkür edirəm. Həm də istəyirəm, öyrənim ki, necə düşünürsünüz? Bax, uşaqlarda mütaliyyəni artırmaq üçün, mütaliyyəni bir vərdişə çevirmək üçün sizcə hansı addımlar atılmalı? Təbii ki, elə sizin atdığınız addım bu addımlardan biridir. Bundan başqa, məktəblərdə mi, nə tövsiyələr eləyərdiniz, necədir sizin düşüncəniz, nələr edilməlidir sizcə? Təşəkkür edirəm maraqlı suala görə. Fikrimcə, ümumiyyətlə, bu istiqamətdə bildiyimiz kimi xeyli sayda addımlar atmaq olar. Bunlardan biri eyni zamanda cəmiyyətdə nüfuzlu insanların kitab barədə paylaşımlarıdır, onların kitab barədə mövqeləridir, insanların öz ictimai şəkildə həyata keçirdiyi reaksiyalar, tədbirləri, bütün bunlar kitaba böyük bir marağın yaranmasında böyük əhəmiyyət kəsb edir. Eyni zamanda deyərdim ki, dizayn amili çox böyük əhəmiyyət kəsb edir burada. Bir yerə çoxlu kitab qoymaqdan da əhəmiyyətlisi, onların rəngarəngliyidir, müxtəlifliyidir. Necə qoyulması? Bəli, necə qoyulması? İstərsiniz bu daha çox uşaqlarda bir maraq yaradacaq. Ümumiyyətlə, sizin o ideyanızdan qaynaqlanıb, yararlanıb, onu yayanlar oldu hansısa bir formada. Heç belə bir geri dönümlər, xəbərlər almışsınızmı? Sizdən sonra kimsə də öz məhəlləsində bir məhəllə kitabxanası yaratsın və s. Yaxşı, siz bu layihəni davam etdirməyi düşünürsünüzmü? Nəsib olsa, noyabr ayında da bizim regionlardan birinə ekoloji məhəllə kitabxanasını yerləşdirəcək. Çünki həmin kitabxanaları biz adətən işıqlandırarkən günəş enerjisindən istifadə edirik və bir çox insanlar bizə müraciət edirlər, deyirlər ki, biz də belə ekoloji kitabxanaları reallaşdırmaq istəyirik regionlarda. Ancaq geri dönüş müsbət, hətta bir çox hallarda ölkə xaricindən də Azərbaycanlılar əlaqə saxlayırlar, bir çox insanlar təşəbbüsdə bulunurlar, kitablar hədiyyə edirlər. Yəni, get-gedə bu proses daha da genişlənməkdədir. Bu çox möhtəşəm bir şeydir. İki ideologiyanın birdən təbliğatı, həm kitab oxumağın, mütaliyyə eləmək. Biz elə ikinci ekranda da... Bax, nə şirin kitabxanadır. Hə, görürük orada kadrları, məhəllə kitabxanasının yaranması. Bu Beyləqandakı görürlərdir. Doğrudan çox möhtəşəmdir ki, iki ideologiyanı, həm mütaliyyə etmək ideologiyasını təbliğ eləmək, həm də ekoloji kitabxana, yəni ekologiyaya zərər vermədən, o ışıqdan çox istifadə etmədən, məhz günəş ışığından istifadə edərək işıqlandırmanı təmin edən kitabxana yaradıblar. O dünyanı gəzib, həm də insanların dünyanın diqqətini daim ekoloji problemlərin həllinə yönətməyə çalışır. Həmçinin ağanın dediyi, yəni düşündüyü hissələrdən biri də mən çox dəstəklədiyim fikirdir ki, tanınmış insanların bunu təbliğ eləməsi. Düşünürəm ki, məktəb dönəmində xüsusilə də uşaqlar çox bəyəndikləri insanların hərəkətlərini təkrarlamağa çalışırlar və onların çox bəyəndikləri insanlar məktəblərə gəlsə, söhbətlər eləsə və bu söhbətlərin içində mütaliyyəni təbliğ eləsə ki, bu filan kitabları oxumaq filan qədər kömək eləyir insana, məktəblilər arasında mütaliyyəni daha da artırmaq olar. Siz necə düşünürsünüz? Bu məktəb kitabxanası yaradır ki, indi siz artıq 2-3 məhəllə kitabxanası yaratmışsınız, təcrübəniz də var bu sahədə. Sizcə məktəb kitabxanası yaradılarkən orada hansı kitablar olmalıdır? Və yaxud da elə özünüz təcrübənizdən deyə bilərsiniz ki, yaratdığınız məhəllə kitabxanalarında nələrə üstünlük verdiniz daha çox?
Fikrimcə, şəxsi inkişaf, motivasiya ilə bağlı, həyatla bağlı təsəvvürlərin yaradılmasından bəhs edən kitablar çox böyük əhəmiyyət kəsb edir. Eyni zamanda müasir dünyamızı nəzərə alan amillərin cəm olduğu fikirlər. Bu cür kitablar istər-istəməz insanda daha aydın təsəvvürlər yaratmış olur gələcək ilə bağlı. Mən özüm vaxtı ikən məktəbdə oxumuşam, universitetdə oxumuşam. O kitablar ki, mənə həyatla bağlı mübarizə aparmaq, hədəflər aşılayırdı. İstərsəmiz onlar insanda daha böyük sevinc yaradır. Eyni zamanda mən deyədim ki, insanlar da canlı kitablardır. Bu ənənəvi kitabdan əlavə, gəlib biz məktəblərə, universitetlərə kitab qoxulu, kitab ətirli insanlar dəvət edilir. Fikrin bu adədə həyata keçirilsin, aparılsın. Bu, bir çox hallarda daha effektiv olacaq. Bir də biz diqqətdən yayındırmalı deyilik ki, bir çox hallarda qeyd olunur ki, insan nə yeyirsə ona çevrilir. Mən deyərdim ki, insan həm də eşitdiyinə, gördüyünə çevrilir. Buna görə həm kitab ətirli insanlar, kitabın formatı, bütün bunlar mütaliəyə çox böyük zəmin yaradır. Mən bir qədər öncə qeyd etdim. Siz həm də tanınmış səyyahsınız, dünyanın bir çox yerlərində olmuşsunuz, velosipedlə 72 gün Avropanın bir çox ölkələrini, yerlərini gəzmişsiniz. Bax, getdiyiniz yerlərdə, məktəb kitabxanalarında, ümumilikdə kitabxanalarda olmuşsunuzmu, olmuşsunuzsa nələr diqqətinizi çəkib və orada gördüyünüz ayda, kaş ki bu bizdə də olardı dediyiniz nələr var ki, bax, burada tətbiqini istəyərdiniz? Bəli, mən İsveçrədə Berin şəhəri yaxınlığında məktəblərdən birinə çıxış etməklə bağlı dəvət olmuşdum Vesibet səfərimdə. Oranın kitabxanasını müşahidə etmişdim, o mühütü. Eyni zamanda Finlandiyada da kitabxanaların necə olduğunu müşahidə etmişəm. Məncə, əsas faktorlardan biri 21-ci əsrdə dizayndır. Yəni, elə bir kitabxana yaradıla bilər ki, onun elə bir dizayn ola bilər ki, heç orada danışmağa ehtiyac yoxdur. İnsanlar könüllü şəkildə ora gedəcəklər. Bir də orada müstəqilliyin verilməsi. İnsanlar rahat şəkildə daxil olsunlar, istədikləri kitabları götürsünlər, müstəqil fikir mübadiləsinin həyata keçirilməsi çox böyük əhəmiyyət kəsb edir. Fikrimcə, Skandinaviya üslubunda kitabxanaların təşkili, yaradılması daha effektiv proses olacaq. Həmçinin sən deyəndə ağlıma gəldi ki, kitabxanalarda sərbəstliyin içində, misal üçün bizdə son dövrlərdə var kitabxanalarda, yəni kitab satılan hətta mağazalarda oturub sadəcə kitaba baxıb vərəqləmək, orada bəlkə saatlarla oxuyub onu, oturub onu oxumaq olar. Bu sərbəstliyin olması məncə də mütaliənin inkişafına və təbliğatına çox böyük rol oynayır. Sizcə bəs ailənin rolu nədir burada? Yəni məktəbli yaşlı uşaqlardan danışırıqsa, bir qədər onların ailəsinin də orada çox böyük rol olduğunu düşünürəm. Ailə necə etməlidir ki, məktəb yaşlı uşaqların mütaliyyə vərdişləri yaransın? Təşəkkür edirəm növbəti maraqlı suala görə. İstər-istəməz uşaq gördüyü mühitin müxtəlif tərəflərini özünə çəkir, özündə cəm edir. Valideynlərin kitab barəsində fikirləri, əllərində kitab görməsi istər-istəməz uşaqlarda daha yaxşı maraq yaratmış olacaq. Eyni zamanda mən deyərdim ki, ailə klassik mənada bəli, 2 nəfər, 3 nəfər, 4 nəfərdən ibarət idi. Amma 21-ci əsrdə bir çox hallarda texnologiyalar var, həm onlar telefondan bəhrələnirlər, müxtəlif yerlərə gedirlər. Bugün ailə deyəndə mən tərəfdarıyam daha çox ümumiyyətlə bir cəmiyyət, toplum olaraq baxaq məsələyə. Yəni, burada hər kəsin rəftarları ümumilikdə nəticəyə böyük təsir edir. Uşaqlar yalnız valideyni izləmirlər. Valideyni də izləyirlər, hər birimiz izləyirlər. Necə rəftar edirik, harada neynirik, bir-birimizə baxırıq, hətta böyüklər də və nəticədə kitablı yaxud da kitabsız cəmiyyət formalaşır. Finlandiya əhalisi təxminən 5,5 milyondur maksimum, amma hər il 20 milyona yaxın kitab satılır həmin ölkədə. Orada təxminən ən azı 200-dən çox avtobus kitabxanaları var. Müxtəlif regionlara gedilir, insanlar kitablarla tanış olunur, müxtəlif dillərdə bəli. Yəni, bütün bunlar sonda öz effektiv təsirlərini göstərir. Fikrimcə, bu istiqamətdə hər bir insan, hər bir vətəndaş əlindən gələn işləri görməlidir. Siz dünən günəş çıxmışdı və günəş çıxanda mən adətən evdə oturmağı özümə düzgün bilmirəm, uyğun bilmirəm. Fikirləşirəm ki, xüsusilə payız sezonunda günəş çox az hallarda çıxır. Günəş çıxıbsa çölə çıxıb bunun dadını çıxartmaq lazımdır. Və biz dünən dəniz kənarı bulvarda sadəcə oturub özümüz üçün kitab oxuyurduq. Oturduğumuz skamekada yer böyüyüdü və yanımızda uşaqlar gəlib otururdu. Onlar gedirdi, başqa bir cütlü gəlib otururdu və bir neçə fərqli insanlar gəldi, qonağımız oldu belə deyə oturduğumuz yerdə və kənardan bir oğlan, balaca yaşlı bir oğlan dayanmadan bizə baxırdı. Yəni, o dostları orada oynayırdı, onun gözü bizdə idi. Mən o baxanda fikirləşdim ki, ilahi, necə gözəl olar, bəlkə bizim kitab oxumağımızdan maraqlanıb o da. Hansı yaşlarındaydı? Təxminən 13-15 yaşlarında bir qrup uşaq idilər, amma onlardan biri bizə baxırdı belə maraqla. Mənim çox xoşuma gəldi, hətta bir qədər içimdə belə. Bəlkə balaca dostumuzun səndən xoşu gəlib?
Məncə kitab oxumağımızdan xoşu gəlmişdi. Hətta Azər, məndən xoşu gəlmiş olsa belə bu da yaxşı bir şeydir ki, məni kitab oxuyan görüb. Kitab oxuyan bir qızdan xoşu gəlir. Bunun özü də gözəl bir təbliğatdır. Mən kitab oxuyan görüb, bəlkə o da kitab oxumağa həvəslənər, o vərdişi özündə tətbiq eləməyə çalışar deyə düşünürəm. Ona görə sizdən çox razıyam ki, cəmiyyətdə bir fərd olaraq bizim necə davranışımız da bir nümunədir və əgər biz kitab oxumağın vərdiş halına gəlməsini istəyirsə, elə birinci özümüz həm eləməliyik, həm də göstərməliyik bunu. Kitab təbliği təbəssüm kimidir. Necə ki biz təbəssüm edirik, qarşılıqlı bir-birimizə təsir edirik isə, kitab oxuduqca da istərsimiz digərlərinə təsir edirik. Ağa, bir də bir danılmaz reallıq var. Elektron resurslar dövrüdür, müasir informasiya texnologiyaları həyatımızın bütün sahələrinə nüfuz edib, vərdişlərimiz, tərzlərimiz dəyişib. Məsələn, mən öz uşaqlığımı götürürəm, onda planşetlər, kompüterlər, sosial şəbəkələr, mobil telefonlar yox idi. Yəni, bizim üçün əsas belə deyək, istiqamət idi, kitabxanaya getmək, oradan kitabı götürmək və kitab oxumaq. Bu, ən böyük keyiflərdən biridir. Amma indi o qədər maraqlarımız paylanıb ki, necə düşünürsünüz? Bax, belə bir şəraitdə, qloballaşma şəraitində, elektron informasiya texnologiyalarının hegemonluğu dövründə ənənəvi kitabxanaların üzərində hansı öhdəliklər düşür? Fikrimcə, ənənəvi kitabxanalar maksimum yaradıcı olmalıdır, kreativ olmalıdır, daha fərqli rənglərdən istifadə etməlidir ki, gənclərin, digər insanların maraqlarını özlərinə cəlb etsinlər. Müxtəlif tanınmış şəxslər vasitəsilə bunu təbliğini həyata keçirməlidir. Bəzən xarici ölkələrdən dəvət olunmalıdır insanlar, bəzən yerli yazıçılarla. Görüşlər nə qədər çox həyata keçirilsə, fikrimcə, bu daha effektiv olacaq. Amma nəzərə alsaq ki, 5,5 milyon əhalisi olan Finlandiyada hər bir şey yaxşıdır, amma ildən-ilə satış kitabda artırsa, deməli, texnika, texnologiya burada o qədər də mühüm faktor deyil. Mani olmur. Bəli, mani olmur, xeyr. Əslində, daha da kitabın yayılmasında böyük bir köməkliyi göstərir. Həm kitabın yayılmasında böyük bir köməklik göstərir. Məncə, həm də əgər kitab industriyasının, sənayesinin içində olan insanlar texnologiyadan istifadə edərək bunu artırmağa çalışsalar. Misal üçün, audio kitablar indi çox məşhurdur. Ondan sonra elektron kitab çox məşhurdur ki, artıq kağız düzdür. Bəzi insanlar hələ də kağız kitabı oxumağı, onu misal üçün mənim həmkarım. Heç cür elektron. Onu vərəqləməyi çox sevir. Ancaq mən çox portativ olduğunu... Yirəm, onun dadını başa düşmürəm. Mən sənə razıyam, amma portativ olduğuna görə, çox yüngül olduğuna görə elektron kitab mənim son dövrlərdə çox istifadə elədiyim bir kitab oxuma növüdür və mənə çox rahatdır. Sadəcə çox 500 qramdan belə çox yüngül olan bir aləti əlimdə gəzdirirəm və doğrudan da ona elə bir texnologiya qədər inkişaf edib ki, hazırda elə bir effekt verirlər ki, eləməz kitabdan oxuduğun effekti alır. Səhifəni çevirəndə bəli. Elə buna görə əgər kitab sənayesində olan insanlar da texnologiya yeniliklərdən istifadə eləsələr, kitabın daha da inkişafına gətirib çıxara bilər. Düzdürmü, ağa, siz də mənə razılaşırsınız. Bəli, bütün bu faktorlar bizim kitaba yönəlməyimizə çox böyük əhəmiyyət kəsb edir. Eyni zamanda onu qeyd etmək istəyərdim ki, bizim vətən müharibəsi qəhrəmanları, şəhidlərimiz və digər alicənab insanların ümumi fəaliyyəti nəticəsində ağa bugün nəsə iş görə bilir, biz birlikdə nəsə kitabı müzakirə eləyə bilirik. Onlara, valideynlərinə təşəkkür edirik ki, bizim inkişafımızda böyük zəmin yaradır. Həm də fəal oxucusuz, səhv etmirəmsə. Bəli, oxudum. Son oxuduğunuz kitabları belə sayırsınız, yoxsa yox? Xeyr, saymıram. Son oxuduqlarınızdan, məsələn, hansı bir-iki kitabı şiddətlə tövsiyə eləyərsiniz? Təbii ki, zövqlər müxtəlifdir, amma sizi ən çox təsirləndirən, sizdə dərin izlər buraxan. Fərqli-fərqli istiqamətlərdə kitablar oxuyuram. Ən son oxuduqlarımdan biri növbəti dəfə Rövşən Abdullaoğlu'dan Bu Şəhərdə Kimsə Yoxdur kitabıdır. O mənə çox böyük təsir qoyub. Fikrimcə, həm də insana hər hansı bir kitabın təsir qoymağında yazıcının həyat tərzi ilə yazdıqları arasında böyük bir əlaqədir. Ümumiyyətlə, oradan məhəbbəti sezə biləsən. Yazıda bir dərd, yazıcının sənin barədə dərdi, qayğısını görə biləsən. Mən o müəllifdə və bəzi müəlliflərdə bunu gördüyümə görə bəzən bir neçə dəfə o kitabları oxuyuram. Məktəb vaxtı necə idi aranız məktəb kitabxanası ilə? Yəni, yolunuz çox tez-tez kəsişirdi, yoxsa yox? Ortaydı. O qədər də maraqlandıra bilməmişdilər. Aha. Mən də təxminən bir qədər elə hiss edirəm. Məktəb kitabxanasını daha çox dərsliklər üçün gedirdim. Bəlli kitabları oradan götürmürdüm. Amma ümid edirik ki, indiki dövrdə daha da dəyişir və sizin dediyiniz kimi kitabxanalar bəlkə öz üzərlərinə düşən daha da o yaradıcı yanaşmanı tətbiq edə bilərlər ki, məktəblilər sənin kimi Azər kitabxanaya daha çox getsinlər və orada daha çox kitab oxusunlar. Çünki az öncə qeyd eləmişdin ki, sən məktəbliyikən, universitetdə oxuyanda da çox gedirdim. Həmçinin qeyd eləməliyik ki, qonağımız bizə
Hemingway'in Qoca və Dəniz əsərini gətirib. Azər oxumuşdum kitabı, mən oxumamışam. Aa, səndə başqa kitabdır. Hə, məndə başqa kitabdır. Aha. Mən onu çoxdandan oxumuşam. Mənə isə digər bir istirabın tarixçəsi adlı bir kitabı gətirib. Təşəkkür edirəm inşallah. Çox sağ olun. Çox əziyyət çəkmərəm oxuyanda bir istirabın tarixçəsi. Çox minnətdarıq. Kitabdan danışdıq. Və bugün də kitab haqqında danışdığımız üçün mən əslində özümü çox rahat hiss edirəm. Çünki bu mövzu elədir ki, insanı hətta danışdıqca belə qidalandırır. Yəni, oxu prosesinin özü qədər az qala keyiflidir, ləzzətlidir. Ağa, çox sağ olun gəldiyinizə görə. Çox sağ olun gəldiyiniz üçün, hədiyələriniz üçün çox sağ olun. Bir daha qeyd edək ki, qonağımız Ağa Mehdiyev, səyyah və şəxsi inkişaf üzrə təlimçi idi.